Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində İmişli Rayon İcra Hakimiyyətinin həbsdə olan sabiq başçısı William Hacıyevin cinayət işi üzrə məhkəmə iclası davam etdirilib. Bakı FM xəbərinə görə Hakim Azər Paşayevin sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxs ifadə verib. O, barəsində irəli sürülən ittihamların əsassız olduğunu deyib. Dövlətə dəyən maddi ziyanı ailəmə məxsus əməklərlə ödəməyə hazıram. Daha sonra dövlət ittihamçısı William Hacıyevə suallar verib. O deyib ki, təqsirləndirilən şəxsə məxsus mənzilə və xidməti otağına baxış zamanı 2.504.000 ABŞ dolları və 1.6770 euro, 365 ingilis funt sterlinki, 60 İsveçrə frankı, 455 Türk lirəsi, ümumilikdə 6.298.834 manat vəsait müsadirə edilib. William Hacıyev isə söyləyib ki, həmin vəsaitlərin hamısı həyat yoldaşının babasından miras qalmış pullar idi. Daha sonra sabiq icra başçısı qanunsuz silah saxlamada ittiham olunduğu episod üzrə də danışıb. O bildirib ki, həmin silahı illər öncə rəsmi sənədlə silah mağazasından alıb. William Hacıyev dövlət ittihamçısının digər episodlar üzrə verdiyi suallara da cavab verməkdən imtina edib. Məhkəmənin növbəti icrası iyunun 3-ünə təyin edilib. Qeyd edək ki, 2020-ci ilin mayın 5-də məhkəmənin qərarı əsasında Dövlət Təhlükəsizlik Xidməti tərəfindən William Hacıyevin xidməti və yaşadığı ünvanlarda əməliyyat istintaq tədbirləri həyata keçirilib. Daha sonra o həbs edilib.